Əksəriyyət belə fikirləşir ki, indi uşaqlarda mütəliyə maraq elə də çox deyil. Kimi bunu texnologiyanın inkişafı ilə bağlayır, kimi valideynləri, müəllimləri günahlandırır. Bəs əslində vəziyyət necədir? Doğrudanmı uşaq ədəbiyyatdan maraq azdır? Bəlkə uşaqların diqqətini çəkən ədəbiyyat yoxdur? Bu suallara cavab axtarırıq. Kitab oxuyursan, Məzahir? Çox az kitablar oxuyur. Ədəbiyyat bilmədim. O dərsliklərdən başqa kitablar oxumursun? Oxuyuram. Səməd Vurğunun şeirlərini, Cəfər Cabbarın şeirlərini. Nağıl. Nağıl kitabları. Nağıl. Rəngli kitablar oxuyuram ən çox. Nağıllar, hekayələr, onlardan oxuyuram. Hekayələr oxuyuram, şeirlər oxuyuram. Qələm yoxdur. Yox, oxumam. Xoşlanıram. Çoxları fikirləşir ki, son vaxtlar uşaqlarda mütaliyə, kitab oxumağa maraq azalır. Bu fikirlə razısınız? Uşaq cürbəcürdür. Mən də belə hiss edirəm ki, həqiqətən kitaba münasibət zəifliyib. Mütaliyə maraq azalır, amma uşaqlarda tamamilə. Mənim yadıma gəlir, biz uşaq olanda həm yay tətilində, həm qış tətilində bütün ağlar kitabı, hansısa bədii kitabları mütaliyə edirdik. Buna səbəb nədir? Mən belə başa düşürəm, buna səbəb birinci növbədə bu televiziyanın, o kompüterin, o planşetin, müxtəlif saytların olması uşaqları müəyyən dərəcə bundan uzaqlaşdırır və onlar belə başa düşürlər ki, elə kompüterdə hər şey var, bu da oxumaq. Amma mən belə fikirləşirəm ki, kitab əvəz edilməzdir. Burada valideynlərin də rolu böyükdür. Yəni, valideynlər əgər istəsələr, yəni, mütəmadə olaraq öz evlatlarına lazım olan kitablarla təmin edəsələr və onlara o marağı yaratsalar, o həvəsi yaratsalar ki, o kitablarda onlar istədiklərini, axtardıqlarını tapa biləcəklər, təbii ki, bu yaranmaz. Şeirləri, nağılları, hekayələri, bax, bunlar uşaqlara birincisi çatdırılmır. Nəylə çatdırılsın? Lab, mən yazıram, uşaqlar üçün şeir, povest, pis, belə yazıram. Uşaqlar bunu haradan oxusunlar? Bu ki, internet dövrdür. Bu dəqiqə bizim uşaqlarımızın hamısının əlində telefon, planşet, kompüter, uşaqlar onun qabağındadırlar. Və bundan mailə gəldi ki, ayırmaq mütləqdir, vacibdir ki, o uşaqlarından ayrısın. Siz özünüz övladınızda kitabı maraq yaratmaq üçün neynəmsiniz? Ola, biz o vaxtdan qalan kitablarımız var ki, hansı ki, o kitabları mütaliyə edirlər uşaqlar. Həm də, məsələn, mən mütəmadə olaraq uşaqların bu barədə söhbətlər edirəm ki, yəni uşaq nə qədər insan mütaliyə edirsə, o qədər onun dünya görüşü, o qədər onun nit qabiliyyəti, danışıq qabiliyyəti, söz bazası çox olur. Zaman-zaman o vaxtı olanda bunu oxuduram. Sadəcə olaraq oxuduram ki, oxumanın özünü bilsin. Hələ onun məzmunu məni maraqlandırmır. Oxumanın özünü bilsin. Maraq yaratmaq üçün ən birinci gözəl əsərlər yazmaq lazımdır. Və bunları uşaqlara çatdırmaq lazımdır. Bu işdə də bizim qəzet jurnallarımız, televiziyamız böyük rol oynamalıdır. Valideyn də bilir, müəllim də bilir. Bilir ki, bu uşağın bilik səviyyəsi hansı dərəcədədir, hansı həddədir. Və o uşaqlara da özünə uyğun mövzular seçməlidir. Pedagogların maraqlı bir fikri var. Nağıllara imamın öldüyü gün uşaqların inkişafı dayanacaq. İndi elə əksər valideynlər də uşaqlarının daha nağıllara inanmadığını söyləyirlər. Bəlkə bunun özü də bir həyəcan təbiridir. Bu inamı yaşatmaq üçün uşaq ədəbiyyatının nəşrini gücləndirmək və uşaqlara vaxtında mütaliyə vərdişini aşılamaq lazımdır. Nazənin Zaman, Rüfət Vaqifoğlu, Gəncə.